Dövlət İmtahan Mərkəzi Direktorlar Şurasının sədri Məleykə Abbaszadənin qızı dünyasını dəyişib. Report xəbər verir ki, Dövlət İmtahan Mərkəzinin sədrinin Azərbaycan Dövlət Pedagoji Universitetinin beynəlxalq əlaqələr üzrə prorektoru olan qızı Nigar Abbaszadə qəfildən vəfat edib. Hadisə Şamaxının Çuxuryurt kəndində yerləşən evdə baş verib. Nigar Abbaszadənin beyninə qan sızmasından vəfat etdiyi ehtimal olunur. Xatırladaq ki, 44 yaşlı Nigar Abbaszadə 2016-cı ildən Azərbaycan Dövlət Pedagoji Universitetinin prorektoru vəzifəsində çalışırdı. Daha əvvəl isə Müəllimlər İnstitutunun prorektoru olub. Mərhumun 7 yaşlı oğlu və ondan yaşda kiçik qızı var. O, xalq yazıçısı Hüseyn Abbaszadənin hazırda ABŞ-da yaşayan oğlu İlqar Abbaszadənin qızıdır. Qeyd edək ki, Nigar Abbaszadənin vəfatı barədə ilk xəbəri Qafqaz Info az yayıb. Allah rəhmət eləsin.